Salam, hər vaxtınız xeyir, əziz kanal izləyiciləri. Yenə də mən bugün sizlərləyəm. Bugün görək başımıza nələr gəlir və sizə nələr çəkib təqdim edəcəm. Və gözəl mənzərə ilə qarşılaşdıq. Səhər-səhər tezdən. Ay bebe, ay bebe, başıma dönüm sən, keçmə, svetofor yaşıldı. Bizə yaşıldı, sənə hələ qırmızıdır, keçmə, başıma dönüm. Müştərini artıq özüm gördüm, yaxınlaşır. Belə müştəriləri sevirəm, yəni sırf tətbiq vasitəsilə izləyirlər səni. Hello, how are you? Please. Sağ ol. Sağ ol. Müştəriləri sevirəm ki, sırf tətbiq vasitəsilə izləyirlər ki, sən hal-hazırda haradasan və sən gəlmədən öncə müştəri artıq səni dediyi ünvanda gözləyir. Çünki orada qeyd etmişdi ki, mən sizi binanın girişində gözləyəcəm. Elə də oldu elə, mən zəng elədim, müştəri dedi ki, artıq mən yaxınlaşıram. Amma bəzi müştəri var, gedirsən ünvana, hər şey qeyd olunub, mərtəbədə, mənzildə, müştərinin domofonunu da yığırsan, mənzil nömrəsini də yığırsan, açmır, əlaqə telefonunu da yığırsan, açmır və sən olur ki 10 dəqiqə, 15 dəqiqə, bəzi 20 dəqiqə orada onun qapısının ağzına gözləyirsən ki, müştəri sənə nə vaxt cavab verəcək və sən o siparişi təhvil verəcəksən. Ay bibi, ay baba, həmişə deyirəm, bibi burdan keçmə, ay bibi. Ay qardaş, keçidi qoyublar elə, hamı yola tullanır, hamı yola tullanır. Keçən günləriniz, bax, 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 bax. Bura keçid yeri ki, deyil axı, burdan keçmə, dayı, keçmə. Kayıfdadır, gedir-gedir risk tormuz verir, belə. Qardaş, niyə tormuz verirsən reski? Reski niyə tormuz verirsən ki? Yox, başa düşdüm, arxava bax, sonra ver də, elə tormuz vermirlər. Görmürsən ki, verirsən də, elə görsən verməzdi. Oynaya-oynaya keçirir, elə bir şeydir. Podiumdadır, modeldir, göstəriş edir. Biraz tez keç, da bax. Qardaşım, biz izləyicilərimizin hər zaman gözəl vloglara baxmağını istəyirik. Belə kadra yox da. Belə kadra yox da da. Gözdə də, gözdə də. Basıb keçir elə qırmızıda. Yazıq obisi gələn motosikleti də vurub aparacaq, vurub bədbəxt eləyəcək. Bir dəqiqə səbirləri yoxdur ya kişi. Ona görə də yaxşı edirlər, prava çıxardırlar. Allah, mən razıyam, çıxartsınlar özə tez bir zamanda. Bəlkə bunlar nömrə zat taxarlar, bəlkə qırmızıda keçməzlər. Görsün, svetoforun qırmızı ışığı idi artıq. Birbaşa, yəni qırmızıda keçdi moped sürücüsü. Nə məcburdu, yəni canıva qəst edirsən. Eləməyin belə. Hər zaman dediyimiz kimi danışanda deyirlər ki, danışırsınız. Bunlarla bağlı çox videolar, çox
şeyler paylaşıldı ki, bu 49-50 kublar kırmızıdan keçirlər, hadisələri çox eləyirlər və bunlara prava tətbiq olunmalıdır. Mən bundan razıyam. Mənim də ətrafımda çox tanışım var, qohumum var ki elə kublu motosikl, mopedlər idarə edir və mən onların da yanında deyirəm ki mən pravanın olmağını çox istəyərdim. Çünki dediyim kimi nömrələri yox, bir şey yox, ürəkləri hardan istəyir dönür və qəza da hər zaman kimi qaçılmaz olur. Bu həm öz canımıza ziyandır. Ya sağ qalarsız, ya belə deyək ölərsiz. Ondan əlavə cəmaatı da pis vəziyyətə salırsız. Neynirsən? Avarin ilə iş düzəlir. Müştəri var deyəsən, mən nə deyim buna, heç nə. Az qalmışdı, oturam içərdə. Günə yenə hadisə ilə başladıq. Priusla Mitsubishi-dir, səhv eləmirəmsə. 9 şublar. Hadisə Bülbül küçəsi ilə sarayın arxasındadır. Heydər Əliyev sarayın arxasında olub. Oy da qardaş. Oy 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 oy. Cipin gününə bax. Promoy dükana gedib girib. Allah köməkləri olsun. Bu nə da görən adamıza da dəyməyiblər. Bu nə sürətlə gəlib vurub. Hansı qırmızıdan keçib görən. Promo birbaşa dükana girib. Oyan bir yanı yoxdur. Oy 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 oy. Allah, bu boyda dəmirə qırb yola. Oy, bunun böyrü başına günlədi. Yaxşı ki, ofşu dükana girməyib. Yenə, yəni dediyimiz kimi Prius. İndi bilmirəm günah kimdədir. Haqlarına girə bilmərəm. Amma yəni onu biləm ki, o birisi maşında nəsər əlaməti yoxdur.